Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala abdillah ve rasulih ve habibih. Seyyidina ve nebiyyina Mevlana Ebil Kasimi Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve alihi tahirin el masumin. Euzu billah mineşşeytanirracim. Rabbi şirah li sedri ve yessir li emri ve hlul ugdeten min lisani yafkahu kavlim. Bugündən artıq məhərrəmlik məclisləri başlayır və mən bir neçə kitaba baxaraq qərara gəldim ki, müxtəlif alimlərin nəzəriyyələrindən, Kərbəla məktəbinin təhlilindən bəhs açsaq olduqca çətin bir mövzu olsa da, zamanla müxtəlif insanlar bəzi suallar qarşısında qalırlar. Bəziləri öyrənmək məqsədi ilə, bəziləri isə İnanslı insanların qəlbində bu yoldan uzaqlaşdırmaqdan ötürü toxumlar səpirlər. Bəzi suallar var ki, mən bu 10 gün ərzində Allahın lütfü və inayəti ilə ki, çıxışlar edəcəm və suallar əsasında cavablandıraraq Aşura məktəbinin, Aşura qiyamının təhlilləri barəsində danışacağım. Bugün Məhərrəm ayının birinci günündə bir neçə ki suallar əsasında çıxışımı hazırlamışam. Allah əgər izin verərsə və inanıram Allahın köməkliyi ilə, Allahın tofiqi ilə biz bu işin öhdəsindən İmam Hüseyn layiq olmasa da özümüzün səviyyəmizə uyğun olaraq məlumatlar verəcəyik. Bir neçə suallar birinci gün üçün çıxarmışam. O sualların əsnasında biz təhlillərimizə başlayaq. Birinci sual, nə üçün İmam Hüseyn əleyhissalam Yezidin dövründə deyil, məhz Muaviyənin hakimiyyəti dövründə inqilab eləmədi? Buna görə də biz gərək İmam Hüseyn əleyhissalamın tarixindən, onun dövründən qabaq Həzrəti Əli əleyhissalamın, İmam Həsən əleyhissalamın dövrünə müraciət eləməliyik. Bəni Üməyyə hakimiyyətə gəldiyi dövründən müsəlmanlara əziyyət və işgəncələr verməyə başlamışdılar və həmin tayfanın şeyxi olan 3-cü xərifə Osman müsəlmanlar tərəfindən qətlə yetirilmişdi və Muaviyyə Osmanın qanlı köynəyini əlinə bayraq tutaraq Həzrəti Əli əleyhissalamın bu qətildə əlinin olduğunu bildirərək onun ölüm fərmanını vermişdi. Muaviyyə Şamda 20 illik İslam hökumətinin içərisində bir hökumət qurmuşdu. Və Ramazan ayında möminlərin əmiri olan Həzrəti Əli əleyhissalamın başına zərbət vuraraq şəhid elədi. Ondan sonra İmam Həsən əleyhissalam Həzrəti Əli əleyhissalamın övladı özünü rəhbərlik elan elədi və bunu eşidən Muaviyyə çox narahat olaraq Şam şəhərindən İraqa qoşun çəkdi. İmam Həsən əleyhissalam məsciddə möminləri topalayaraq bildirdi ki, Muaviyyə Şamdan İraqa qarşı bir ordu ilə gəlir və sizin də boynunuza düşən vəzifə budur ki, dininizi və şərəfinizi qormalısınız. Həzrəti İmam Həsən əleyhissalama ləbbeyk deyərək, amin deyərək söz versələr də artıq döyüş başlamamışdan qabaq onun sərkərdələri Muaviyyənin hilələrinə aldınaraq Həzrəti İmam Həsən əleyhissalamı tək qoydular və burada İmam Həsən əleyhissalam yaralandı və öz yaxınları, sirdaşları tərəfindən güclü zərbə aldı. Və Muaviyyə növbəti hilə ilə onun həyat yoldaşını yoldan çıxararaq Cudə İmam Həsən əleyhissalamı öz həyat yoldaşını zəhərləyərək onu şəhid elədi. Və İmam Həsən əleyhissalam Muaviyyə ilə məcburiyyət qarşısında qaldı, sülh elədi. Yəni imamın məqsədi sülh deyildi. Çünki əvvəldən demişdi ki, biz öz dinimizi, şərəfimizi qorumalıyıq. İmam məcbur qalaraq sülhə imza atdı və İmam Hüseyn əleyhissalam da növbəti sülhə, yəni qardaşından sonra o da imzaladı. Burdan sonra İmam Həsəndən sonraki İmam Hüseyn əleyhissalam rəhbərlik onun əlində olarkən belə bir sual ortaya çıxır ki, nə üçün İmam Hüseyn əleyhissalam artıq inqilab eləmədi? İmam Həsənin inqilabı
İmam Həsən Əleyhisselamın savaşı bir nəticə vermədi. İmam Hüseyin Əleyhisselam onun davamını gətirmədi. Burada iki dənə məsələni mən çatdırmaq istəyirəm. Birincisi buyurur ki, bayaq dediyimiz kimi İmam Hüseyin Əleyhisselam da İmam Həsən kimi o da imza atmışdı sülhə. Yəni atəşkəs elan olunduğu halda İmam Hüseyin Əleyhisselam bu addımı atsaydı, Muaviyə əlində şüar tutacaqdı ki, Həzrəti Hüseyin tərəfindən addım atıldı məndən müharibə eləmək üçün. Mənim müharibə eləmək qəsdim yox idi. Onda İmam Hüseynə bəziləri ki, Muaviyənin təsiri altında qalmışdılar, onun hiyləri təsiri altında qalmışdılar, Muaviyənin haqlı olduğunu biləcəkdilər. İkinci böyük bir məsələ bu idi ki, Muaviyə özünü bir dindar kimi insanlara satdırmışdı. Şamda yaşayan insanlar Muaviyəni hiyləgər kimi tanımırdılar, elə rəhbərliyə, xilafətə daha layiqli olduğu kimi bilirdilər. Yəni bu səbəblər qoymurdu ki, İmam Hüseyn əleyhissalam Muaviyə ilə inqilab eləsin. Növbəti çıxardığımız sual nəyə görə İmam Hüseyin əleyhissalam Mədinə şəhərində qiyam eləmədi? Bilirsiniz ki, İmam Hüseyin əleyhissalam Mədinədən Məkkəyə gəldi, sonra Kərbula şəhərinə ki, orada artıq qiyam baş vermişdi. Belə sual verilirdi ki, nə üçün Mədinədə qiyam eləmədi? Yenə o dövrün biz gedişatına baxanda görürük ki, Yezidi Mədinə cəmaatı çirkin əməllərindən xəbərdar deyildilər. İmam Hüseyin Əleyhisselam müəyyən bir zaman lazım idi ki, Yezidi tanıtdırsın. Bir tərəfdən də Yezid həmin Mədinənin valisinə xəbərdarlıq eləmişdi. Hüseyindən beyət al. Əgər sənə qarşı çıxarsa, hətta onun başını kəsib Şama göndərərsən. Belə bir vəziyyətdə İmam Hüseyin Əleyhisselam üçün çətin idi. Yezidi Mədinənin əksər cəmatı pis tanımırdılar və ona qarşı çıxıb Mədinədə qiyam eləmək üçün səbəblərdən biri buydu ki, bu əlverişli bir şərait deyildi. İkinci əlverişli şərait olmamağının Bəni Üməyyənin məşhur adamlarından Mərvan İbni Həkəm özü Mədinədə idi. O heç vaxt imama bu şansı tanıtdırmazdı ki, İmam Hüseyin orada inqilab yaratsın. Tez onun şəhid edərdi, öldürərdi. Bilirsə, Mərvan sonradan isə xilafət başına oturanlardan oldu. Üçüncü məsələ, Mədinə əhalisi Kufə, Şam, Bəsrə kimi orada insanlar çox yaşamırdılar və oranın əhalisi də az idi və Dördüncü, həmin Mədinədə yaşayan Əhl-i Beyt sevənlər var idi. Amma Əhl-i Beyt sevənlərin məqamı, Əhl-i Beyt sevənlərin ruhiyyəsi o qədər də yüksək deyildi ki, İmam Hüseyin əleyhissalamın yolunda öz canlarını fəda edəyərlər. Bu ikinci ilə üçüncü çıxardığımız sualda oxşarlıq var. Bəs nə üçün Məkkədə qiyam eləmədi? Mədinə ki, bildik, çünki Mədinədən Məkkəyə gəldi. İlk öncə buna cavab verməkdən ötəri bunu deyək ki, imamın Məkkəyə gəlməkdə məqsəd nə idi? Niyə Məkkəni seçdi, başqa yeri seçmədi? Birincisi, bunu deyək ki, yadımızda saxlayaq. Kufəlilər İmam Hüseyin əleyhissalamı ki, Kufəyə dəvət elədilər. İmam Mədinədən Məkkəyə gələndə hələ dəvət gəlməmişdi. Bəlkə dəvət gəlsəydi birbaşa İmam Hüseyin əleyhissalam Mədinədən Kufəyə də gedə bilərdi. Məkkəyə gəlir və Məkkəyə gəlmə tarixi İmam Hüseynin Hicrətin 60-cı ili Şaban ayının 3-nə təsadüf edir. Bu da imamın həmin günü viladət günü, yəni mövlud günündə artıq imam Məkkəyə daxil olur. Həc artıq mərasimi yaxınlaşırdı və imam orada oranı seçməkdə məqsəd buydu ki, Məkkə şəhəri əmnamanlıq bir yeri idi. İmam düşünürdü ki, ona orada bir zərər gəlməz, o əminlikdə qala bilər. Bir məsələ bu idi. İkinci məsələ bu idi ki, həc mövsümü yaxınlaşırdı. Həm yaxın ərazilərdən, həm uzaq ərazilərdən həccə gələcəkdilər və oranı ziyarət edəcəkdilər. İmam əleyhissalam qiyamının mahiyyətini çatdıra bilərdi. Biz tarixə baxırıq ki, Ərəfə günündə İmam Hüseyin əleyhissalam böyük bir xutbə oxuyur. Onun qiyamının, onun məqsədini insanlara çatdırır. Amma təəssüflər olsun ki, imama həm Mədinədən, həm də Məkkədən qatılanların sayı az olmuşdu. İndi zehnə belə bir sual gəlir ki, nə üçün imam həz mərasimi yarımçıq qoydu və oranı tərk elədi. Yəni, razı olmadı ki, Yezidin qoşunundan orada üzbəüz gəlsin. Birinci məsələ bu idi ki, bu imam idi. İstəmirdi ki, Kəbənin ehtiramı aradan geçsin. Çünki Kəbə
Müslümanların qibləsiydi. Məkkə şəhəri bilirsiniz, həm əmin-amanlıq yeriydi. İnsanlar ona böyük gözlə baxırdılar. Onun hörmətini sındırmaq istəmirdi və imam bilirdi ki, Yezidin qoşunu buna baxmayacaq. Biz inşallah gələcək məhərrəmlik günlərində deyəcəyik ki, Yezid Kəbəni yandırtdırır, Mədinədə faciələr törədir. Yəni imam üçün, Yezid üçün heç bir fərqi yox idi. Və ikinci məsələ bu idi ki, imamın gedişi ilə həccə gələnləri bir növdən çatdırmaq istəyirdi ki, Allah evini ziyarətə gələnlər üçün ki, onlarda bir sual yaransın. Nə üçün imam həcc mərasimi yarımçıq qoydu, getdi? Məgər Yezidin qoşunu belə bir işə əl ata bilərdimi? İslam hökuməti olan bir yerdə Kəbənin ehtiramı sındırsın. Və imam da buna nail oldu. İnsanlar arasında bu sözlər yayılırdı. Məgər Yezid bu işə əl ata bilərdimi ki, imam Məkkəni tərk eləsin? Bir növdən desək, Həzrəti İmam Hüseyn əleyhissalam Yezidin iç üzünü açdı. Dördüncü sual, İmam Hüseyn Kərbəlada şəhid olacağını bilirdimi? İmam Hüseyn əleyhissalam qiyam etmədən öncə bunu bilirdi. Çünki imamı əta olunmuş qeybi elmi vasitəsilə bilirdi. Eyni zamanda Həzrəti Peyğəmbərdən eşitmişdi, öz atası Əli əleyhissalamdan eşitmişdi. O cümlədən İmam Həsən əleyhissalamdan tarixdə bir söz var ki, hamımız bunu bilirik. Buyurur, ey qardaşım, heç bir müsibət sənin qətli yetiriləcək günə bənzəməz. Yəni, bu sözlərdən belə başa düşülür ki, İmam, yəni o həzrət öz şəhadətindən tam agah idi. Beşinci imam şəhid olacağını əgər bilirdisə, buna dördüncü ilə qiyaslamaq olar ki, yaxındır, niyə qiyam elədi? Bir halda ki, şəhid olacağını bildiyi halda bu addımı nə üçün atdı? İmam öz canını qurban verərək öz dinini saxlamaq üçün bunu elədi. Əgər bir gün din yaşayırsam, imamın bu çağırışına görədir ki, zillət bizdən uzaqdır. İmamın tarixi bir sözü var ki, mənim kimilər Yezid kimilərə beyyət eləməz. İmam deyə bilərdi, mən Yezidə beyyət eləmərəm. Mənim kimlər. Yəni, fərqi yoxdur, mənim dövrümdə olsun, İmam Rızanın dövründə olsun, İmam Zamanın dövründə olsun. Hər bir zamanda əgər Yezid kimi mənfur insanlar varsa, İmam öz şəhadətindən zalıma boyun əyməməklik dərsini bizə verdi. Mən birinci məhərrəmlik günündə çox istəmirəm danışam. İnşallah ikinci gündən artıq bugün 5 dənə suala az da olsa təhlil edik və bundan sonra biz yavaş-yavaş bu təhlillərin ardından inşallah davam edərik. Allaha ant verək öz izzət və cəlalına xatir. İnşallah İmam Hüseyn əleyhissalamdan dünya və ahirət bizləri ayrı salmasın. Nə qədər ki bu məktəb var, dinimiz həmişə yaşayacaq. Həmişə öncül olacaq, qabaqçıl olacaq və Allah ant və izzət və zanı xatir İmam Hüseyn ə.səlamın ziyarət və şəfaətini bizlərə nəsib eləsin. Və salamu aleykum və rəhmətullahi və bərakətuhu.